Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Art TV kanalında yayımlanan Səni Axtarıram proqramının aparıcısı Xoşqədəm Hidayətqızı və veriliş iştirakçılarından biri Bərdə rayon piyadalar kənd sakini Sadıqova Gözəl Aslanqızı barəsində xüsusi ittiham qaydasında məhkəməyə şikayət edilib. Bir az xəbər verir ki, şikayetçi Arif Muradovun vəkili Bəhruz Bayramovun Az Politika infoya açıqlamasında bildirdiyinə görə buna səbəb teleaparıcı və Bərdə sakininin 11-16-17 may 2022-ci il tarixlərində yayımlanan verilişlərdə müvəkkilini onun ailə üzvlərini qətl etməkdə ittiham etmələridir. İnsanların şəxsi toxunulmazlıq hüququ pozulur, istintaq sirri yayılır. Ona görə də Muradov Cinayət Məcəlləsinin 147-ci maddəsinin 2-ci bəndi ilə Nərmanov rayon məhkəməsinə şikayət edib deyə vəkili bildirib. Qeyd edək ki, sözü gedən cinayət hadisəsi 2016-cı ilin mayında Bərdə rayonunun Piyadalar kəndində baş verib. Kənd sakini telefon təmiri fotoqraflıqla məşğul olan Bayramov Tahir Salman oğlu avtomobilində qətlə yetirildikdən sonra yandırılıb. Hazırda cinayetin istintaqı Baş Prokurorluğun Ağır Cinayetlərə Dair İstintaq İdarəsi tərəfindən davam etdirilir.